benden alan kader. Ölsem vermem diyor. Yalandan yangınların bir yanıyor, geri iki sönüyor. Seni benden alan kader. Ölsem vermem diyor. Deməli, biz bugün artıq X magazinin son buraxılışında, ki biz ya insanıq da dincələk biraz, gedək tətilə. Ona görə istədik fərqli olsun. Bugün biz ən məşhur bölümümüz olan obrazı yarat, öz ruh halını yarat rubrikasını elə burada studiyada canlı-canlı eləyəcəyik. Həm də elə burdan da xəbərlərimizə keçəcəyik. Şəmsi artıq tanımayan yoxdur. Bizim Miss Xəzər YouTube kanalımızın aparıcısıdır. Artıq bir çox mən doğmuşam orada qonaq. Amma məni Günel xanım bəzəmişdi. Bir çox məşhurlar orada bəzənirlər, düzənirlər, bütün gözəllik sirlərini verirlər. Və Miss Xəzər təzə olsa da, baxış sayılarına görə məncə artıq öz yerini tutub. Farizdəki tanıtmağa ehtiyac yoxdur. Baxın, yəni, Farid. Hər kəsin sevimlisi. Ölür də bunu özünə deməyə. Bəlkə sevmirlər səni heç. Yox, sevirlər, yaşa olar. Mən hiss edirəm axı onu, o sevgi hiss olunur. Sevgi bilirsən də duyğudur. Məri. O mütləq hiss olunmalıdır. Sadəcə mən bir şey başa düşmədim. Yəni, Miss Xəzəri başa düşdük ki, Miss Xəzər çağırmışsan ki, sənin bəzəsin, make-up artı. Mənim burada nə işim var, ondan başa düşmədim. Başlayaq ruh halımıza, başlayaq ruh halımıza. Bəziyəsən, yəni mən oturacaq, suyumu içəcəm. Qalx, əzizim, bilirsiniz də, bilirsiniz ki, X magazin. Biz təzə mövzunun başlayan kimi bir yaşımızı qeyd edəcəyik. Bu bir il ərzində ən baxılan bölümümüz bizim oldu. Makyaj bölümü. Bəli, nə bilmişdin xanım? Nə bilmişdiniz xanım? Hər tanınmış gəldi, obraz yaratdı. Obraz yaratdı, obraz deyirəm sənə. Hər öz ruh halını göstərdi. Amma bilənlər də bilir ki, bu mövsümün, yəni yeni ildən sonra ikinci mövsüm sayılır televiziya məkanında, bu mövsümün ən yaxşı və ən yadda qalan bir obrazı oldu. Onu da Ramal İsrafilov yaratdı. Nə obrazı? Ay, çox əyləncəli idi. Baxın, əziz tamaşaçılar. Hazıram. Gələ gül. Böyle. Sita Gitanın xalası. İndi gözlərimi yum. Gözlərimi yum. Özüdür ki var. Özüm ölüm. Deyən adın deyəsən. Ay Ramal, sən əməlli başdı. Yəni incəsənət adamısan. Deyirsən cıqat elə deyinə, sevirəm sən, ay cıqatil xalım, sevirəm səni. Sənə sevirəm desəm, itirəcəksən məni. Ölüm, zülüm, söylədim, ürəyimdən keçəni. Ay Zümrüt, daha nə istəyirsən? Mən səni sevirəm. Sevirəm ki... Niyə görə bu blogger qızlar gedib axırda vaynerlərlə sevgili olurlar, fotoqraflara ərə gedirlər, qurbom isə farzı kədə taxdın? Onların ətrafında həmin şəxslər olduğuna görə bir-birlərinə aşıq olma ehtimalı yüksək olur. Hə, indi o cür fotoqraflar qalıb. Gözəl göyçək qızsan. Yəni, bir fotoqraf səndən fotosesiya edib, sənə aşıq olmadı mı heç bugünə qədər? Aşıq yoxdur ki, ona milyonlar aşıqdır, necə ki mənə. Amma ki, qəlblər toqquşmalıdır da bir arada, başa işləyəm. Fotoqraf olmaqla deyil ki. İndi sizin qəlblərimiz nə vaxt toqquşdu, harada toqquşdu və niyə toqquşdu? Bütün sirləri sənə verişində açar, hə? Aç, əlbəttə. Deyin. Deyin. Bəli, başlarda qeyd edirdim. Başa düşməyənlər başa düşsün ki, düzəldəcəm sanlara. Bizim seriallarımızın gülü, çiçəyi, yaraşıqlısı Fariz və Miss Xəzərin Şəmsi. Onların arasında çox böyük deməyə qorxuram, məhəbbət var. Bütün il boyu imtihan serialında bizi ağlatdılar. Artıq üçüncü mövsümə keçdi imtihan. Üçüncü mövsümə yaşayır, hə? Maşallah, maşallah. Ən baxımlı seriallarımızdan biridir. Və yeri gəlmişkən, onu da deyim ki, Xəzər TV-din yay serialları da var.
çox maraqlı yay serialları var. Ramil Hacıyev. Hə. Hər sezon, hər mövsüm, yəni Xəzərdə sözünün əsl mənasında istirahətsiz yayım davam edir. Və yay olmasına baxmayaraq da xəbər turumuz da boldu. Bu həftə kim klip çəkdi, kim kimdən arda görüşdü, hansı çimərlikdə kim necə kimdi, nə kimi xəbərlər varsa, təbii ki, çəkirik və X xəbərlərdə yayınlayırıq. Firuzə İbadova bu istidə qaralara büründü. Hə, bilirsiniz, mən artıq bir neçə il, bir 4 ilə yaxın var ki, ziyarət xanımıyam. Yəni, ziyarətləri çox sevirəm. Müqəddəs ziyarətlərimizdən gedir, sevirəm. Yəni, mən hansısa xarici dövlətə gedim. Xarici dövlətə də getmək lazımdır. Dünyanı ümumiyyətlə gəzmək lazımdır imkan daxilində. Amma mən ziyarətləri çox sevirəm və o müqəddəs ziyarətlərə gedib gələndən sonra başqa libaslara yer verə, ayıra bilmirəm. Açıq-saçıq geyimləri olan münasibətindən danışdı. Həddindən artıq çox sevmirəm. Həddindən artıq olanda, yəni onun gözəlliyinə qarşı mənim fikrim dəyişməmək üçün mən onu heç bir rəy göstərmədən üzümü çevirib gedirəm. Yəni baxmıram. Ürəyimdə deyirəm ki, hayır. O bütün gözəl simaları, gözəl, yəni görünən tərəfləri yerlər. Öz şov aləmimizə də toxundu. Səhniyə yarışanlarımız çoxdur. Bax, Günəsə, Rüya, Natavan Həbibi, Elnarə, sonra Sevda Yahyayeva, sonra deyim sizə, cavanlardan gedir də, Günay İbrahimli, sonra. Kim? Bəylərdən Zamiq çox sevgilidir, Elton Özel çox sevgilidir, sonra Ramal çox sevgilidir, Samir Piriyev sevgilidir, Yaşarın özü çox sevgilidir, çoxdur, maşallah, Elnur Məmmədov çox sevgilidir, çox sevirəm o insanları. İzləyirəm, mütləq, mən çox sevirəm, müasir musiqini çox sevirəm, Aygün Kazımova. Səhniyə gözəl bir performans gətirdi. Yəni, o səhniyə çıxanda sanki səhnə özü sevilir. Bunları axı demək olmaz ki, yox, mən sevmirəm. Desək, o biraz bilirsiniz, mən belə başa düşərəm ki, onun gözəliyinə qısqanmaq kimi oldu, onun sənətinə qısqanmaq kimi yəni yanaşdı. Türkan Şoray'a bənzərliyi diqqətdən qaçmadı. Ayırmasın Məhlam bizi aramıza kimse. Ya Türkan Şoray da çox gözəldir. Nağıl gözəlliyi var onda. Və mən bildim o sualı siz mənə verirsiniz və mən biraz utandım, həm də biraz fəxr elədim. Azərbaycan xanımları gözəldir. Türkan Şoray da elə əslən Azərbaycanlıdır. O qədər bənzəyir ki, hətta İstanbulun özündə də dedilər, siz Türkan Şoray'ın akrabası mısınız? Mən dedim, mən Azəriyəm. Bizim Azəri xanımlarında çox bənzərlər var. Dedilər, yox, sizin pasaportanızda baxdıq. Dünya üzrə sizin 4 oxşarınız var. Biri Hindistandaydı, o köhnə aktrisalardan. Vijayanti Mala var idi. Hətta bir dəfə Elmirə xanım Rəhimova mənə hələ gənc yaşlarımdır. Biz hərdən Elmirə xanımla telefonla danışıram. Allah ona can sağlığı versin. Bizim əfsanə yeri hələ yerinə heç bir səs gəlməyən bir sənətkarımızdır. Elmirə xanım mənə hələ gənc yaşlarımda demişdi, Firuzə, sən bilirsən kimə bənziyirsən? Vijayanti Malaya. Hind aktrisası var. Yəni, 4 oxşardır. Mən dedim, bizim Azəri qızları o qədər gözəldir ki. Ömür boyunca. Az çox trend var abi. Çeçir və ay abi, Azərin abi bilər. Mənə bir abur çıxdım. Əvvallah afətə şükür eləyəsiniz. Vaxt gələcək afətin əllərindən öpəsiniz ki, nə gözəl olacaqsan sən.
Pərvin Lətifov da bu yay yeni mahnı ərsiyə gətirənlər arasındadır. Mahnını Fərid Kərimli yazıb, zamanə aiddir. Əslində insanlara aiddir, zamanə aiddir. Sadəcə olaraq yanlış təqsirləndirdiyimiz zamanədən bir balaca məsuliyyət uzaqlaşdırmaq kimi belə bir mövzudur. Ey zamana zamana qaldıq nə gümana, bunlar hamısı bizim üçün bəhanə. Ey zamana zamana, öz tərzinə uyğun, öz səsinə güvənərək Zəmanə adlı ifasını təqdim etdi və əlbəttə ki, yenə öz şok açıqlamalarını etməkdən çəkinmir. Belə pis çıxmasın, indi iş görürük də biz, yəni oyun oynamırıq. Yəni bir saatin içində bir mahnı, bir belə internetə bitsin, zatına bir şey, biz bu yolun davamçıları deyil, yəni biz normal musiqi ilə məşğul olan insanlar. Ona görə də yəni, gündəmi o qədər mənasız zəbt ediblər ki, o qədər yəni bütün gün artıq insanların da zövqü düzgün formalaşır. Ona görə də hesab edirəm ki, gec-gec olsa daha yaxşıdır. Bugünləri trendə açın, baxın, görün nələr var. Yəni, özünüz bəyənirsiniz onu. Trend nə deməkdir ki? Bugünləri bir-birinə bir təpik vurur, qoyur internetə, düşür trendə. O deməkdir ki, bu böyük bir şeydir. Yəni, bir sənət ki, trendlə ölçülsün, o lazımdır. Trendə salmaq mənim mahnamı təzə çıxanda mənə bir nəfər, bir neçə nəfər zəng elə, dedi ki, qardaş, istəyirsən internetdə, şeydə, YouTube-da trenddə olmaq, bu filan qədər verirsən, baxış vurduq, trenddə sağlıq sənə. Dedim, mənə lazımdır, özüm-özüm alladıram, o Instagramda takipçiləri şey deyirlər, özün-özüm alladırsan, lazımdır bu trend. Açın, baxın, görün trenddə nə var birinlər. Görün, bir dənə ciddi musiqi görürsünüz trenddə. Yəni, bilirsiniz necədir? Mən sizə bir söz deyim, bugün bilirsiniz söhbətlərdən gedir, o böyük açıq konsertlərə zada gedirlər, bəzi oxuyanlar zadlar, beləcə-beləcə uşaqlar gəlir, şəp-şəpinə zadından belə qışqırırlar, eləyirlər, bu sənət deyil, bu sənət deyil, bu oxumaq deyil. Yəni, üç dənə balaca uşaq oradan qışqırır, bir dənə nə biləm, biri Vietnam qatır oradan, biri nə biləm, papağın tulu, bu sənət bu deyil. Bu oxumaq deyil, bu ifaçılıq sənəti deyil. Bir iki addım dala baxmaq lazımdır, arxaya baxmaq lazımdır, görə ifaçılıq sənəti nədir? Biabırçılıqdır. Mən valla belə şeylərdən belə, necə deyim, bilgənirəm mən belə oxumaqlardan, belə insanlardan. Nə zamanə sənin nə günahın var, indi yoxdur eşqdən olan divanə. Bu tərəfində gəlişlədə mən... Eləmədin, hə? Heç bir şey. Eləməmişəm, hə? Mən də sənə güvənirdim, sən elə. Fariz, bir dənə mənə danışın. Şəmsin necə ürəyini aldım? Aa, birinci... birinci ananasımı uğurladı. Sonra da qəlbim. Ürəyin uğurram, İba. Qızın ananasını uğurruyub. Fariz Şəmsin ananasını necə uğurladı? Fariz Şəmsin ananasına mı vuruldu? Birinci onu uğurlayıb soram Şəmsin ürəyini, qəlbini necə aldı? Birincisi, mən onun ananası uğramamışam. Uğramışam. Ona deməkdir, ananası uğramışam nədir? Ananas yeyirdin. Videoda. Deməli, tədbirlərin birində qoy, mən danışmışsın. Yemək-yemək əsasıdır artıq. Tədbir bitir, yemək yeyirik. Mən də getdim, meyvələr yığdım qəşəng, masada çıxdı. Sən yığmadın, mən yox. Sən özün üçün yığmışsan, mən özüm üçün yığmışam. İmkan verir, mən öz tərəfimi danışım. Hə, mən gətirdim, masaya qoydum meyvələri və şirniyyatları ki, buyurun, kim istəyirsə götürsün, yiyisin. Mən də ananas çox sevirəm. Götürdüm, öz ananaslarımı yedim. O da getdi özü üçün. Tək özü üçün. Ananas gətirdi. Hə, meyvə gətirdi ananasından. Aha. O gətirməmişdən qabaq, mənim ananasından yemişdi bir dənə. Ciddi sənə yemişdi. Hə, yemişdim. Sonra getdim, özümə getdim, gəldim. O şeylər hatırlamıram. Ondan sonra mənim meyvələrim bitdi, hamı götürüb yiyib də. Mən də götürdüm, o ananasından yedim. Sən demə, bunun içində xal qalıb ki, bu niyə mənim ananasımı götürüb? O arada da bu Şəms... Məktəbli uşaqlar kimi, Götürüb story çəkmək istəyirmiş Instagrama. Belə qəşəng düzüb gətirib axı da, onu göstərməli cəmaata ki, bu bloggerdir və... Mən də onun o gözəl düzdüyü dekorunu pozmuşam, başa düşdü. Bizim də bilirsiniz bu mövsüm, həftənin sualı yaxşı ki, elədik. Bizim də həftəmizin suallarını başladılar uğurlamağa. Bəli. Sual uğurları yarandı. Amma... Necə sual? Bir suallarımız oldu ki bizim. Qalmaqallara səbəb olan.
Adicə heç nə deyil, həftənin sualıdır. Bircə sual verdi ki, çimərlikdə kimi, çimərlik geyimində düşünə bilmirsiniz, hansı tanınmışı. Terli Borçalının adını çəkdilər. Terli xanım məndən küsdü bu mövzu. Amma bu dəfə sualımız daha maraqlıdır. Ya küsüb ki, geyinir o çimərlik geyimi? Bilmirəm, tanınmışlar onun adını çəkdilər. Mənlik bir şey yox idi. Tanınmışlar onun adını çəkdilər ona görə. Bugün bilirik ki, istirahət yerlərinə getmək üçün, dincəlmək üçün arama yaxşı pul lazımdır. Və bir çox məşhurları da baxırıq, görürük, ay, filan kəs harada dincəldi, bəxtəvər onun başına, bura gedib, görəsən bu pulu haradan tapıb. Görəsən istirahət üçün, çox yox, 10-ca günlük istirahət üçün nə qədər xərcə çıxır adamın? Hesablamısınız heç? 10 günlük istirahət üçün nə qədər pul lazımdır? 3000 yəqin ki, lazım olar. Durda. O da bizim məşhurlarımız. Yəni, normal bir məkanda gelib, əgər otel, normal bir oteldirsə, bir neçə ulusu olan və yeməyi, içməyi nəzərə alsa, yəni 2500-3000 bizim ölkəmizdə, yəni bu qədər çıxar. Bilmirəm, ölkəmizdə və yaxud da ölkəmizdən xaric. Görək məşhurlarımız 10-ca günlük istirahət üçün nə qədər pul xərcləyirlər? Məşhurlar o qədər çox xərcləyirlər. Lüksu da məşhurlar. Yazıq məşhurlar sən deyilə. Baxır, hara gedirsən də indi? Mən ümumiyyətlə qiymət açıqlamağı sevmirəm. Hər kəs öz büdcəsinə görə hərəkət edir və hər kəs öz cibinə görə yer seçir istirahət üçün. Ona görə mən bu imkanı hər kəsə arzu edirəm ki, təkcə pulu olanlar yox, məhz istirahət etmək, gəzmək, dünyanı gəzmək hər bir insanın haqqıdır və hamı üçün bu imkan olsun ki, hər kəs istədiyi yerə gedib gəzib görə bilsin. Hələ bir ki, iki nəfər üçün 5000 azeynə həllimək olar. Yəni, 5 ulduzlu mehmanxanada qəşən gündə 5 dəfə yeməklə gedib qəşən dincəlmək olar. Maşallah olsun, Azərbaycan da çox gözəl inkişaf eləyir. Elə gözəl bölgələrimiz, elə gözəl otellər var ki, heç Türkiyədən dala qalmırlar. Hər çəkir artıq. O, belə yerlər var ki, ora gedirsən, orada çox böyük dostlarım var. Sən onlar...
Onu da yiyerim. Ne bileyim, 1000 dolar da gidebilir bir haftaya, 10 güne 200 dolar da gidebilir. Ben de inanırsınız istirahate çoktan da gelmiyorum bile deyik. Azerbaycan'da, bile deyik, bile haricde. Çünkü istirahat bile gün arzında bile arası tedbire gelir orada bile deyik istirahat edecek. Böyle arası ben gedim saatlerine baktım mı serf edeyim istirahate. Fiziki alındı çünkü bu şimdi yine bir dördüncü tedbirimizdir. Ondan sonra Elza Hanım'ın ad günü var. Ondan sonra bir de koyu merasimi var. Ona göre istirahat bile de hem işimizdi hem de böyle deyik. Ama sırf bile istirahat etmeye baktım olmadı. Çok istiyorum istirahat edin ben. 10 güne yuvarlak hesaplayanda ne bileyim 5000 6000 tahmin. Belki de çok hala ha. Ben ortalama hesaplıyorum. Kalmaktı, yemekti, ne bileyim alışverişti falan mesmeken 5-6000 ortalama. Ama böyle o da ürəyimcə olmur da. O gedirsən müəyyən şeyler var ki getdiyin yerdə hardasa istəyirsən onu desən fikirləşsən ki yox biraz qənaət edin. Onu mən istirahat saymıram. İstirahətə getdinsə, ürəyin istədiyini təbii ki yeməlisən, içməlisən, dadına baxmalısan, gəzməlisən, əylənməlisən, istifadə eləməlisən. İstirahət mənim üçün budur. Yəni o nəyəsə qırıb-qırıb deyirlər də o el arasında. Ama belə qısa-qısa eləyirsənsə, o mənim üçün istirahətdir. Elə Luci qal Bakıda, belə sözü, ürəyin istədiyini ağlayıb pullar, çox şey eləmək olar. Baxır, harada istirahət eləyirsən də? Əziz, əslində öz vətənində istirahət eləyərsənsə, biraz ardısa az məbləğ çıxar, amma biraz vətəndən kənar çıxırsansa, xarici bir ölkəyə gedirsənsə, onda ardısa 5000, 10000. Türkiyəyə üz tutacağım gələnə, gələn ay. Gələn ay. Mən istəmirəm də bunu efir vasitəsilə deyim. Və hər halda yəni istirahətimizə vaxt ayıracağıq və gözəl bir məkanlardan birini seçmişik. Yəqin ki, onu Instagram səhifəmizdə izləyən insanlardan biləcəklər də. Uşaqlar, mən, mama, bacım, hamısı bir yerdə 5000 elədi, puçovkalarla zaten alınacaq. Amma çalışacağım ki, orada çox xərcləmi, monster oteldə də girəcək içində, içməyəcək falan böyle. Yəni, mən həmişə dincələndə öz yorğama görə, ayaqlarımı öz yorğama görə uzadıram. Yəni, gedim, ay, mən belə eləyim, belə eləyim, yox. Normal. Özü 34 yaşımda birinci dəfədə uşaqlarla çıxıram. Və birinci dəfədə ki, belə uzun müddətdir gedirəm. Hər dəfə fərqli-fərqli olur. Hər dəfə fərqli-fərqli olur. Baxır getdiyimiz yerə, məkana, kimlə gedirsən, necə, nə cür, otel, qaldığın yer, təyyarə, hər şey önəmlidir. Fərqli-fərqli olur. Yəni, təbii ki, dollardan olur. 3 də ola bilər, 5 də ola bilər, 6 də ola bilər, biraz çox da ola bilər. Ona görə də, yəni, bir də cibinə görə, bir də ağılına görə, yəni, düzərək edəmək lazımdır. Qiymət tam dəqiq yalan olar. Mən 10 gün istirahətə heç ara gedməmişəm heç vaxt. Mən geçən 5 gün gedmişəm. Baxır, ölkədən ölkəyə fərq var. Ölkə var, sən günə 100 manat xərcləyərsən. Ölkə var, günə 300-500. Yəni, dollardan gedirsən. Seni bəndən alam qədər, ölsəm verməm diyor. Son zamanlar yaptıklarıma bakma ne olursun. Benim aklım başımda değil. Sana söylediklerimi kafana takma ne olursun. Onlar ip hesaba gelir şeyler değil. Kemal'in sesin var. Son zamanlar yaptıklarıma bakma ne olursun. Benim aklım başımda değil. Sana söylediklerimi kafana takma olursun. Onlar ip hesaba gelir şeyler değil. İndi benim için. Seni sevmiyorum dedim. Yalandı. İstemiyorum artık seni. Palavra. Şemsin'den sevdiğim mahnı bu. Kapımda sırı sıklam. Bir gün gelirsem şaşırma. Beni böyle çaresiz. Beni böyle derbeder. Beni böyle ortalarda bırakma. Beni böyle çaresiz, beni böyle derbeder, beni böyle ortalarda bırakma. Bizim məşhur show business nümayəndələrindən məsələn, hansı xanımları izləyirsən? Bizim məşhur kim maraqlı gəlir sənə? Mən deyəsən bir dənə Aygün Kazımanı izləyirəm. Aygün xanımı izləyirsən? Əvvəllər Röyan da izləyirdim, amma sonra
Röyanın paylaşımları çox gözəldir əslində. Günay İbrahimin paylaşımları çox gözəldir. Yəni Röya çıxıb artıq sosial şəbəkədən dondurub öz hesabına bir müddətlik. Bezdi, yoruldu və çıxdı. Yəqin ki, yoruldu. Yeni şey, hər dəfə yeni şəkil paylaşmalı. Çünki insan aludəçisi olur ya əməlli başda. Bax, makyajını at da qoyur. Nədir obrazımızın adı? Obrazımızın adı nədir? Təkrar et. Şəms obrazıma ad düşünmüşdü çünki. Tərtibə gedən qız makyajı. Ben anlarım, seninle ağlarım, yazarız derdi tüm şiirlere. Cennet yanım, yolunla bağlıyım, gideriz belki tüm şiirlere. Bizim de bu il magazinimizin bir sərkərdəsi oldu əslində. Mətanət xanım İskəndərli. Mətanət xanım, bəli, Mətanət xanımın demək olar ki, bu mövsüm X magazində hər özəl günü yalnızca bizdə təqdim olundu. Nəvəsinin ad günündən başladıq, öz ad günündə bitirdik. Arada Mətanət xanımı biraz musiqilərlə filan təzə dişlərinə də sataşdıq, söz attıq. Və ən əsası odur ki, onun gülüşü bu mövsüm X magazinə damğa vurdu və o gün, bugün rubrikamız var idi bizim. İlk dəfə bizim elə o rubrikada Mətanət İskəndərli öz həyat yoldaşını təqdim elədi bizə. Onun haqqında danışdı və onu unutmadığını ilk rəsimlərini bizə göstərərək demişdi Mətanət xanım. Bu dəfə də Mətanət xanımın ad gününü çəkdik. Təbrik edirik. Təbriklər. Bu il X magazində hər həftə bir xəbərlə təqdim olunan Mətanət İskəndərli mövsümün son efirinə çatdırıb özünə ad günü də etdi. Ay, sizi xoş gördük. Xoş gördük. Gən xoş gəldiniz. Xoş gəldiniz. Gününüz mübarək, Mətanət xanım. Çox sağ olun. Necəsiz? Deyirəm ki, yaşı sizə yaş gəlir. O şey olur, o simuruq quşu, tükünü yandıran kimi Xəzər o dəqiqə oradadır. Halal olsun. Könül qəfil vurular mı? Gül bülbülün nəfəsidir. Yaş neçə olur? Qadından yaş soruşmur. Yaşını demərəm, yaşıdır. Mən ümumiyyətlə... Ruh yaşınızı deyin, yaxşı ruh yaşınızı deyin. Ruh yaşım mənim. Mən işi... Ruh yaşım... İçimdə hiss edirəm ki, bir körpə uşaq var həmişə. Özü də, sən demə onun oğlu Kərimin də eyni gün doğum günü imiş. Amma ulduz ana həmişə onu qabaqlayır. Bugün axı təkcə mənim ad günüm deyil. Kərimin də. Siz bilirsiniz. Bugün həm də ki, mənim üçün ən böyük hədiyə Allah Taala mənə ad günümdə Kərimə hədiyə eləyib. Mənim ona görə də inan ki, bəlkə də dünyada mən heç bir hədiyyədə gözüm yoxdur. Çünki Allah ən gözəl hədiyyəni mənə verib. Ad günümdə mənə hədiyyə göndərib. Kərimə 35 yaşı olur. Onda 35 deməyək də, nöş deyək. Kərimin 30 yaşı olur. Niyə görə onda 35 deməyim? 18 yaşı olur. Mənim 30 yaşım olur onda. Kərimin 30 yaşı olur. Kərim, nə arz edirsən? Sana can sağlığı arz edirəm. Ancaq o bu dəqiqə biz üçün onun canını sağlamalı. Qoy, mənsiz danışsın. Adam mənim yanında qısılır. Qoy, danışsın. Kərim qaçır deyə səhərdən. Yaxşı çıxdınız olur. Yaş məsələsini deyəndə, indi mən qadın yaşın gizlədərdən yəni. X magazinin o gün bugün bölümü ilə gündəm olan Mətanət xanım ilk dəfə öz həyat yoldaşından danışmışdı. Özü də rəsmini göstərərək. Qadın, öz həyat yoldaşından başqa, öz evlatlarından başqa heç kimi sevməməlidir. Gecələr, elə ilk dəfə X magazində o gördüyü yuxularını, övladlarının atasını unuda bilmədiyini demişdi. Üçü idi rəhmətə getmişdi. Gördüm ki, mənim, gördüm ki, üşüyür də, ayaqları üşüyür. Çıxartdı, elə bir mən ayağımdakı corabları çıxartdım, giydirdim ona. Elə bir ki, özünü, ağırlığımı, mənə deyirlər ki, fikirləşirsən dərindən ki, gör nə, corab nə deməkdir yuxuda, ağır, darlıqdır.
götürdü bütün ağırlığımı, bütün elə bil özüylə apardı. Allah ona rəhmət eləsin. Arxiv fotoların hekayəsindən tutmuş, başına gələn üzücü hadisələrə kimi keçmişə qısa bir səyahət etmişdik. Səni qəm qüssə sıxanda yorulub sərsən həyatdan gözünün yaşaxanda məni axtar darxanda. Sonra nəvəsinin ad günü, nəvəsinin teatrdakı çıxışı, gülüşü, çimərlik geyimi ilə bağlı olan həftəmizin sualı, təzə dişləri demişdik ki, indi də ad gününü görüntülədik. Qışla bahar bir olarmı? Bu dəfə o X mağazini ailəvi keçirdiyi özəl gününə dəvət etdi. Yalnız ailəsinin iştirak etdiyi gecədə gəlin qohumlarla tanış olaq. Adını Mətanət nənəm qoyub. O qədər birinci nəvəsi olub da o mən. Çox özdəki əzbəy oldu o, anadan olub. Mənim 16 yaşım olanda. Belə məktəbdə o xoş deyərdi ki, kiməsə podarkalar versin. Bir də gördüm mən. Yani cazasız kimsə aparıb şey verir. Yəni şıltaqlıq o mənədir. Yəni nar sakit, tərbiyəli bir uşaqlar tərifə görə demirəm. Mən 5 uşağım var, 4 qızım, 1 oğlum. İlk sevimli olub da hamı üçün. Ay nə gözəl. Halal olsun sənə. Sağ ol. Sağ ol Ceyhun. Təşəkkür eləyirəm sənə. Bu Mətanət xanıma layiq olan ən kiçik hədiyyədir. Yəni Mətanət xanım dünyanın ən gözəl nə varsa hamısına layiqdir. Bunun ayağının tozudur. Yəni bu elə bir şeydir. Ay Allah, çox sağ ol. Mənim üçün çox böyük bir şeydir. Çox sevindim ha. İnan ki, bəlkə də bu vaxta qədər mənə bu qədər hədiyyələr olub. Mən belə sevinməmişəm. Danış. Mətanət gözəl. Mətanət xanımı təbrik eləyirəm və bu hədiyyəni sizə təqdim eləyirəm. Mətanət xanım, təbrik eləyirəm, canım gözüm. Çox sağ ol. Mənim hit mahnılarımın gözəl ifaçısı. Yəni o qədər səmimi insandır ki, mənim bir dənə arzum var. Onun Allahdan ruhusunu verəcək, çünki zəhmətkeş adamdır. Nə qədər adamı çörəyə verir, Allah belə balalarını saxlar. Bir dənə arzum odur ki, xalq artisti görüm onu. İnşallah, yəni, mən onu, inşallah. Arzum odur. Xoşbəxt olsun Mətanət. Bundan da o gün olsun ki, xalq artistləri da olsun, layiqdir ona, layiqdir ona. Ay, mən nə deyim, başqası... Görsən, bir-bir ki, Yox, o elə çox vaxt mənim yanımda. Mənlər. Yanımda qalırdı çox vaxt, o qədər ki, çox istəyirdim onu. Bir də rayona aparmışdılar onu, balaca uşaq olunu. İki gün ağladım, gün üç aparım. Ne üçün aparımlar onu yanımda qalsın. Mən də Mətanət xanımı görəkdən təbrik edirəm, xoşbəxtliyə arzulayıram. Mətanət xanım dar günün dostudur, çox gözəl insandır. Allah onu qorusun, Allah onu bütün ətrafına çox görməsin. Bu mövsüm biz çox məşhuru tanıdıq. Özü də yaxından. Ürəyimiz açanlar da oldu, qəlbi qıranlar da. Özünü ulduz sayanlar da, ulduzu bizimlə parlayanlar da. Əsas odur ki, hörmətimiz, sevgimiz və sənətinə rəğbət bəslədiyimiz insanlar da bizi sevdi və bizə güvəndi. Ad gününüz mübarək olsun Mətanət xanım. Bozmaq olmur, hər yuxunu yozmaq olmur, eşqə düşüb azmaq olmur, gözlərimin nuru gəl, şərab olub qəlbə dol gəl. Sizin nə maraqlı xatirəniz var Mətanət xanımla bağlı? Hələ bizim xatirələrimiz hələ təzə başlayır. İş bilimimiz yeni başladı deyənə. Bizim hələ hər şey irəlidədir inşallah, Allahın görəyini. Təbrik edirəm. Çox sağ olun. Mətanət xanımı çox istəyirik. Təbrik edirəm Mətanət xanım. 100 yaşın. Yaxşı ki varsınız. Bugün həm də bildiyimə görə Kərimin ad günüdür. Həm də Kərimin ad günüdür. Ona hədiyə düşmür. Bağışla da Kərim, yox. Mətanət xanım. Həmişə Kərim yaddan çıxır həmişə. Kərim yaddan çıxır. O qədər özümə başım qarışır ki, heç an neçə yaxşı olur o da yadımdan çıxır. Allah adı olsun. Mətanət xanımın yəqin bir 30 maksimum yaxşı var. Ürəyində, dərinliyində nə arzular varsa Allah Taala həyata keçirsin. Gəl Amir, Amir də təbrik eləsin. Biz də təbrik edirik, 100 yaşasın, həmişə belə şöhrətli, şanlı, bütün zirvələr Mətanət xanım olsun. Mətanət xanım mənim anamdır, canım ciyərimdir. Görüm sən mənə nə gətirmişsən.
Kimiz birləşmişik? Bu Rövşənin hədiyyəsidir. Yox, Ramin ilə Rövşənin birləşmişik. Sevgi gülü açmaq istər, yar qoynuna qaçmaq istər, qanad açıb uçmaq istər. Sağ ol, sağ ol. Xanım, belə bu cür hədiyələrə layiq. Çox sağ ol, çox sağ ol. Sən sağ olun, nə xeyir işlərə. Biz bir yaşıq hədiyə aldıq. Eyvallah. Sinyə təşərlərini kim sevmir? Ay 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 ay. Sinyə təşərlərini elə bir qadın varmı ki, sevməsin? Anasına hədiyyə alır. Anasına. Alqışlar, sənə artıq iş iki qat lazımdır. Sən birazdan ailə başçısı olacaqsan. Xanım hər gün gedib nəsə almalıdır. Bəli, mənim makiyaj. Xanım maşallah qəşəng qazanır, ağlar. Nəsə qazanır. Gördüm. Mənə heç ehtiyacı yoxdur, yəni məndən pula görə ailə qurdum. Təbii ki. Mən ona görə deyirəm ki, Farizə, yaxşı ki, mən səni tanıyandan sonra işinin nə olduğunu bilmişəm. Çünki əvvəl tanısan, yəni əvvəl fanatı olsam, məncə başqa cür baxardım. Ondan sonra iş gör, ona Efra kim gətirib? Kim gətirib? Sən Efra kim gətirib? Mən. Bunu deməzlər, sən nəcür insansan. Bunu sən Efra niyə deyirsən? Amma tanımadan, o hissəsində deyil. Yox, amma biz tanış deyilik. Biz tanış deyilik, mən onu görüb təklif eləmişəm ki, bu qızı gətirin Efra. Yəni, hər yerdə onun adını eşidirdim. Sonra sarı rəngi, bir şey paylaşmışdı ki, hansı rəngi sevirsiniz, sarı rəngi sevirəm falan. Deməli, demək ki, nəymiş? Ay, nə gözəliymiş. Ağzımı açıb qulaq asıram. Gəlsin, mən yazdım birinci ona, belə baxanda. Yəni ki, Fariz Şəmsi Efirə gətirdi, bizlə tanış elədi. Şəmsi də ona yazdı. Sonra və sonra o onun ananasını uğurladı və beləcə çox böyük bir məhəbbətin, eşqin qapısı aralandı. Görürsən, yəni onu, bunları məsələn sən planlasan, eləmək istəsən, belə şeylər olmur. Olmaz. Mən çox böyük məmnuniyyətlə sizin o xoş günlərinizi görmək istəyirəm. İnşallah, təbii. Və bu mövsüm X magazində ilklərə imza atan bir insan daha oldu. O da bizim Faiqimiz deyəcəm ona. Faiq Ağayır. Bizim Faiqimiz sosial şəbəkədə Facebook dostları ilə görüşdü. Bəli, onlarla getdi canlı-canlı ünsiyyət qurdu. Bəzi statuslar yazıldı onun haqqında, bəzi məqamlar oldu. Bilirsiniz ki, indi Instagramda necə məşhurlar hamısı artıq, yəni gəlib müsahibə vermirlər. Öz şərtlərinin altında statusunu yazır, saytlar onu götürür və artıq qalmaqal başlayır, böyüyür. Yəni televiziya və magazinlərə demək olar ki, çox az ehtiyac var. Özləri öz işlərini görürlər. Amma bu insan bütün yazılanlara, pozulanlara heç zaman qarışmır, daima susur. Ona görə də Faiq Ağayev öz Leyli Məcnun məhəbbətindən tutmuş, həyatda etdiyi bəzi səhvlərə qədər X magazində açıqlama verdi. İstəyir, çox maraqlıdır. %100f.a bizim Faiq Ağayev də bu il X magazinin ən sadiq və ən etibarlı dostu oldu. Özəl günlərində yanında X magazin kamerası vardı. Mənim adım necə olur? F. A. A. İ. İ. G. G. Faiq. Mən Faiq. O iki birinci mərtəbədəki iki son pəncərə, binanın sondakı pəncərə mənim anadan olduğum və böyüdüyüm yerdir. Bəli, o ilk dəfə uşaqlıq illəri keçən evini göstərdi. 28 yaşıma qədər valideynlərimlə yaşamışam. Bax, biz buranı abadlaşdırmışdıq. Vaxtıkən özüm orada əllərimlə daş kəsəyə yığışdırmışam. Bax, gözəl bir bağ da eləmişim. Amma artıq burada yaşamırıq, evdə artıq bizim deyil. Amma yəqin ki, buradan tez-tez keçirsiniz. Tez-tez keçirəm və maraqlanıram, baxıram, mənə maraqlı olur. Mən burada aşağıda 175 saylı məktəbdir, mən ora gedirdim dərsə. Burada uşaq bağçamız deyil, aydın. Nə çoxşur. Bax, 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 bir dəyik.
Yasamalın bu hissəsinə mənim çox böyük sevgim var. Mən Yasamal uşağıyam da. İlk dəfə sənət adamlar içərisində öz Facebook dostları ilə görüşən, onlarla ünsiyyət quran, ən səmimi sualların cavablandıran Faiqimiz yanında bizi görmək istədi. Mən Messenger və direktə çox nadir hallarda baxan insanım. Çox nadir hallarda. İzah edim nəyə görə? Sizlə tanış olmaq var. Doğrudan Faiq Ağayevdir. Belə-belə yazılar gəlir. Qıcıqlanmayayım deyənə baxmıram ora. Atalar, analar sözləri ki, əşi, uzun boy namlı toplumda olur. Gibi təsəllim psixologiyası. Mənim elə, türklər demiş, avantajlarım yox idi. Avantaj sözü əslində fransız sözdür. Belə avantajlarım yox idi mənim deyənə. Mən özümü realizə etmək üçün başqa işlər görməliyim. Mən məhz ona görə məktəbi qızıl medalla bitirdim. Mən ona görə, misal üçün, indi bilməyəm, idman dərslərində var o yoxsa yox, kanat bizdə idman salonunda asılmışdı və onun üzərinə qalmaq lazımdır. Bizim fotoqrafımız kimi, bizim mənim sinif yoldaşım var, iki dənə əli ilə belə eləyirdi, artıq tavanda idi. Mən görə 24 dəfə onu eləyəyə varacaq, mən ondan tez çatırdım. Və son müsahibəsi xəbər başlığı oldu. Onun Leyli Məcnun məhəbbəti. Mən çox əfsuslanıram ki, istədiyim kimi oğul ola bilmirəm. Lazım olan kimi oğul ola bilmirəm. Çünki mənim dünyamda oğul dəqiqə başı ananın yanında olmalıdır. Mən əfsus ki, işimə görə bunu bacarmıram və çox böyük, bunu tam ciddi söyləyirəm, çox böyük vicdan əzabı çəkirəm buna görə. Ümumiyyətlə, mənə elə gəlir ki, qız uşaqları daha çox atalarını sevir, oğlanlarsa analarını sevir. Mamam demişkən, maşallah, bizimki Leyli Məcnun sevgisidir, biz bir-birimizi çox sevirik. Doğrudan başıma nəsə iş gəlirsə, dərhal anam mənə yığır. Bir-birinə atmacalı statuslar yazıb gündəmə gələn müğənnilərdən fərqli olaraq, o həmişə sustu. Hər deyilən sözlə oynasaq, uşaq kimi onda bizdə bir şey alınmaz. Biz alovuq buzla oynasaq, uşaq kimi dualarımız qəbul olunmaz. Yazılanlara, deyilənlərə önəm vermədən işi ilə, sənəti ilə məşğul oldu. İki yeni mahnı, bax, yaxın günlərdə artıq əldə eləyəcəm, studiyadan götürürəm, birini elə İyul ayında inşallah dövrəyə bıraxacaq, səslənəcək radiolarda. Birini də saxlamışam avqust ayının axırına. Bundan savay studiyada hal-hazırda 6 mahnı üzərində iş gedir. Bir türk mahnısı var, bir köhnə öz mahnım var. Rabil Səfərli ilə Nadir Nəftbul və Givum Sınaşvili ilə çalışırıq. Bu üç aranjmançı və bəstəkar, üçü də bəstəkar, həm aranjmançıdır. Çox qızğın iş gedir. Ləzzət edir mənə. Biz dolu bir sezonu geridə qoyduq. X Magazin bu il dünyaya göz açdı. İl ərzində aldığı mükafatlar, ilin ən yaxşı magazin verişi seçilməklə biz bunu sübut etdik. Fərqliyik, səmimiyik və əyləncəliyik. Əzə xanım, o başıma qoyduğu oyuncağa görə çox şokda idim. Mən elə bizim ki, o onu mənə hədiyə gətirib də mənə verəcək. Biz ayıldım axırda, gördüm ki, o mənim başımdadır. Görürsünüz, o onu necə düşünür, gətirib ki, belə bir şey deyəcək. Və budur, qarşınızda bacı Elza obrazı. Çünki zəhmət olmuşsunuz. Nənələr nənəsi Elza, bacılar bacısı Zümrüdür. Bacılar bacısı Elza. Zəhmət olmuşsun indi deyir sənin alnına yazdığım o mahnını. Oxuyun. Burada nə yaz bu sənin mahnını? Oxu da sən. Mən artıq indidən mövsümü fikirləşirəm, mövsümdə nələr olacaq, nələr olmayacaq, çünki yeni layihələr var, yeni işlər var. Yəni, fikirləşməkdən heç cür mənəvi olaraq istirahat eləyə bilmirik. Xəzər TV-də bu il dayanmadan işlədi. Artıq bu neçənci yaydır ki, biz yayı istirahatsiz keçirdirik və elə yeni bir layihə də var Xəzərdə. Məhz istirahət layihəsi bizim məşhurlarla bərabər bu yeni layihəyə də start veririk.
Xəzərdə istirahətsiz yayım. Həm istirahətsiz yayım, həm də istirahətsiz və yayım. Makyajımızın yavaş-yavaş sonuna gəlirik. Bu mövsüm heç kəs ekran qarşısından ayrılmasın, çünki X Magazinin yay buraxılışları var. Məşhurlar istirahətə apardıq və başlarına gəlməyən oyunlar qalmadı. Bəli, yay boyunca X Magazin yenə efirdə olacaq. Gözlərin aldı məni, kəməndə saldı məni. Getmə, getmə, gəl, gözəl yar. Getmə, getmə, gəl. Amandır, qoymayın. Yar gözdən saldı məni. Getmə, getmə, gəl, gözəl yar. Getmə, getmə, gəl. Bəli, mən elə gəlir ki, bu mövsümün ən final makyajı ilə buydu. Belə də olmalı idi. Belə də olmalı idi. Sadə, gözəl, rəngli, tətilə gedən qız makyajı. Nə gözəl. Şlyapa yox, güllər olsun. Olsun. Mən alırım, seninlə alırım, yazırız dərdi. Artıq tətilə gedə bilərəm. Durum, yer yığışımı eləyim. Əziz izləyicilərimiz, X Magazinin tamaşaçıları, biz sizinlə sağollaşırıq. Bu mövsümlük bu qədər, amma unutmayın ki, X Magazin davam edir hələ də. Çünki bizim yay buraxılışlarımız var və hətta avqust ayında istirahətsiz yayım adlı yeni layihəmiz var. Odur ki, Xəzər TV-dən ayrılmasınız. Bəli. Xəzər TV-də sözün əsl mənasında istirahətsiz yayım davam edir. O ki, qaldı mövsümə, mövsümdə yeniliklərlə görüşəcəyik. Sizə təbrik edirəm. Təşəkkür edirəm. Bu sevginiz, məhəbbətiniz daimi olsun. Çox gözəl yaraşırsınız bir-birinizə. Hər kəsə gözəl sevgi, gözəl münasibət arzu edirik biz də. Və burdan da bütün izləyicilərə demək istəyirəm ki, bütün yay boyu, qış boyu, payız boyu, hər zaman ailəmizin Xəzərini izləməyə davam edin. Sizi sevirik, sizlər üçün sevgi ilə çalışmağa davam edirik. X Magazindən bugünlük bu qədər. Bütün mövsüm boyu bizə göstərdiyiniz hörmət, sevgi, anlayış üçün təşəkkürlər. Sizi sevirik, fərqliyik və daha əyləncəliyik. Hələlik. Bəli.